Oktyabrın 3-də Azərbaycan Prezidenti İlham Əliyev Xırdalan şəhərində yaradılan Park Abşeron Əyləncə Mərkəzinin açılışında iştirak etdi. Dövlətimizin başçısına məlumat verildi ki, 1400 kvadratmetr ərazisi olan Əyləncə Mərkəzində buz meydançası yaradılıb. Bu da həm uşaqlar, həm də gənclər üçün maraqlı istirahət imkanı yaradır. Bundan əlavə mərkəzdə 3D sinema, kafe, 3D tir otağı, bowling zalı fəaliyyət göstərir. Yay kafesinin də olduğu mərkəzdə yerli əhalinin və qonaqların istirahətinin təşkili üçün bütün imkanlar var.